biri bir elin diğer parası. Gururum, güvencim, igidim benim. Vətən bütöv olsun, tam olsun deyə. Ömrü yarım qalan şəhidim mənim. Arzusu yurdunda gül olub bitən. Sənə minnətdardır bu el, bu vətən. Ruhum qarşısında baş əyirəm mən. Dünyaya səs salan şəhidim mənim. Bayraq tək uzalan şəhidim mənim. Asta basın o torpağa. Orada şəhid nəfəsi var. Asta basın o torpağa. Orada şəhid nəfəsi var. Qan qarışmış bu palçıqda sönmüş şəhid həvəsi var. Qurban olum. Qurban olum. Yavaş gəzin o dağlarda, o daşlarda. Qara şallı bir ananın dağlar boyda yarası var. Qurban olum. Qurban olum ana torpaq bəs qucaqla sən balamı. Güllə dəymiş şəhidimin evdə körpə balası var. Bütöv olmuş vətənimin yarsız qalmış gəlini var. Gecə yarı yuxusunda ata, ata deyən körpəsi var. Ata, ata deyən körpəsi var. Bütöv olmuş vətənimin yarsız qalmış gəlini var. Asta deyin, asta gülün, yavaş salın siqnalları. Bir ananın, bir atanın bala, bala deyən naləsi var. Azad oldu Şuşa, Laçın, şəhid oldu igidlərin. Bu bəylərin, gəlinlərin bəzənməmiş xonçası var. Bir də gəlməz bu dünyaya belə oğul, belə qardaş, belə yar. Arxasınca xəyal quran bir balaca gönçəsi var. Sözüm çoxdur, sözüm çoxdur, qurban olum, gözləyirik daim yolun. Canım sənə qurban deyən bacısı var, hanımı var, balası var. Bir də yaşı qurmayan bir ağ bilsək anası var.